Tam yasalan bugünkü mevzumuz ne olacak? Binary kodun devamı olacak. Sadece bugün biz ev tapşırığını müzakere edeceğiz. Bir iki de nümune göstereceğim ki bu ev tapşırığı ne tür ilerlemeler var, ne tür yanaşmamız düzgün olar, kritik vacib məqamlar hansılardır ve biraz da əlavə riyaziyyat üzere bazı bilgileri toxunacaktım ki bu ev tapşırıqlarını sizə həlləməyə kömək edəcək. Deməli, nədən başlayırıq? Birinci sual nədir? What's the problem with Tally Mark counting system? Why we're not using them? Yəni, Tally Mark say sisteminin problemi nədir və hal-hazırda onu niyə istifadə eləməliyik? Bunu leksiyada demişdim, ancaq özünüzdə də daha aydın izah edə bilərsiniz. Bu sual asan sualdır. İkinci, with the addition of 8 digit in the decimal system, how many times do we increase the number of numbers we can represent? Bu sual ne istəyir? Biz hər rəqəm artırmaqla onluq say sistemində təsvir edə biləcəyimiz rəqəmlərin sayı nə qədər çoxalır? Yəni, məsələn, tutaq ki, bir ədəddir onluq rəqəm verilib. Bir ədəddir onluq rəqəm verilibsə, o 0-dan 9-a can olacaq və 0-dan 9-a can 10 dənə rəqəm var. İkinci, məsələn, tutaq ki, 2 ədəddir onluq rəqəm verilib. Məsələn, artıq o 0-dan 99-a can olacaq. 99 axırıncı 2 ədəddir onluq rəqəmdir və 0-dan 99-a can bizdə 100 ədəd var. Üçüncü nümunə 0-dan, məsələn, tutaq ki, 3 ədəddir onluq ədəd verilib və 0-dan 3 ədədli onluq rəqəmə can nə qədər ədəd var? Məsələn, o da 999-a can gedir. Maksimal 3 ədədli onluq rəqəm. Bunların isə ümumi sayı 0-dan hesablayırıqsa 1000 olacaq. Yəni, hər dəfə artırdığımız növbəti rəqəm onluq say sistemində əvvəlkindən 10 dəfə daha çox belə deyim, rəqəm təsvir eləmək imkanı verir. Məsələn, 4 ədədli verildisə bizdə 999, 9999, burada isə 10.000 ədəd var. Yəni, deməli bizdə proqres nə tərəf edir? 10, 100, 1000, 10.000. Bu nə tərəf yaza bilərik? 10 üstə 1, 10 üstə 2 qüvvətdə, yəni 10 vurulsun 10, 1000, 10 qüvvətdə 3, 10 vurulsun 10, vurulsun 10, vurulsun 10. Və 10.000 isə 10 qüvvətdə 4, 4 ədə 1 nömrə olsun. Yəni, 1 ədəddir 10 üstə 1, 2 ədəddir 10 üstə 2, 3 ədəddir 10 üstə 3, 4 ədəddir 10 üstə 4. Və bu siyahını sonsuzlarca davam edə bilərik. Bunu riyazi olaraq nə tər yazar? Daha belə deyim, formal şəkildə nə tər qeyd edə bilərik bu formulanı? Mən deyirəm ki, əgər n ədədli onluq rəqəm verilibsə, desimal nə qədər rəqəm təsvir edə bilərik? Onda 10 üstə n olacaq. 10 qüvvətdə n. Əgər n bizdə 6-dırsa, 6 rəqəmli 6 rəqəmli, yəni 10 üstə 6 olur. Onda 6 isə bizə sıfırlanan sayını göstərir. O deməkdir ki, milyon dənə rəqəm təsvir edə bilərik. Və sair. Keçirik növbəti misala. Üçüncü, given a three-digit decimal number, how many numbers can we have? Üç ədədli onluq rəqəm verilib. Nə qədər rəqəm təsvir edə bilərik? Üç ədədli onluq rəqəm. Yəni, burada sırf üç ədədli onluq rəqəmdən gedir söhbət. Burada artıq sıfırdan başlamır hesablama. Gəlin baxaq, minimal üç ədədli onluq rəqəm hansıdır? 15 deyil. 15 2 ədəddir. Misal üçün. 100 minimaldır. 100 minimal 3 ədədli, yəni N3 minimal onluq rəqəmdir. Maksimal isə nə qədərdir? Maksimal isə 999-dur. 3 ədədli maksimal onluq rəqəm. Və bilmək üçün ki, 3 ədədli neçə dənə onluq rəqəm var, maksimumdan minimuma çıxırıq. Və bizdə alınır 899. Yəni 3 ədədli onluq rəqəmlərin sayı 899-dur.
Burada elbette ki hamısını həllim verən deyiləm. Bəzilərin sadəcə araşdırıram nətə yana, özümlə necə həll edirəmsə bu misalları. Beşinci sual, yox, dördüncü sual. Given an n-digit natural number, how many natural numbers can we have? Can you come up with an equation? How do you prove it? Bayaqlar müzakirə elədiyim mövzudur bu. Əgər n rəqəmli natural ədəd verilibsə, neçə dənə natural ədəd biz təsvir eləyə bilərik? Bir formula fikirləşə bilərikmi və bunu nə tər sübut eləyə bilərik? Və onun yüngülcə sübutu bu idi. Hələ məsələn bir-bir. Yəni, həmişə ən sadədən başlayırıq. Yəni, problemin nə tər təhlil eləyə bilərik? Ən sadədən başlayırıq, özümüz üçün rəqəmlərlə oynayırıq və ümumi ardıcıllıqlar tapılır bunun arasında və ümumi ardıcıllığı görəndə bunu artıq ixtiyari şəkildə n verilən, məsələn, tutaq ixtiyari rəqəmlə çevirə bilirik. 10 üstü n, formula 10 üstü n-dir. Hər artırdığımız növbəti rəqəm əvvəlkindən 10 times more, daha çox rəqəm təsvir eləməyə imkan verir bizə. Söhbət onluq say sistemindən gedir. Beşinci sual. Given the number n in decimal system, find the number of digit it consists of. Can you come up with an equation? For example, the number 8706 consists of four digits. Bu misalda nə soruşulur? Tutaq ki, bir rəqəm verilir bizə. Natural ədəd verilir, n. Bir də xatırladım sizə, natural ədədlər hansılardır? Sıfırdan böyük olan bütün tam ədədlər natural ədədlər sayılır. Ola bilər 1, 2, 3, 4, 5, 6, 7, 8, 9 və sonsuzacan. Yəni sıfırdan yuxarı sayılan bütün müsbət tam ədədlər natural ədədlər sayılır. Və sualda nə soruşur? Tutaq ki, bizə bir rəqəm verir. Yəni, ixtiyari bir rəqəm. Və tapın görə o rəqəm neçə dənə simvoldan ibarətdir, yəni neçə dənə rəqəmdən ibarətdir. Birinci bunu fikirləşirik, bunun üstündə fikirləşirik. Məsələn, tutaq ki, mən deyirəm ki, 7806 rəqəmi verilib, natural ədəddir. Neçə dənə simvoldan ibarətdir? 1, 2, 3, 4. 4 dənə simvoldan ibarətdir. Və yaxud deyirəm ki, 19 verilib. 2 simvoldan ibarətdir. Və yaxud deyirəm ki, 10 verilib. Bu da iki simvoldan ibarətdir. Bu aspekti analiz elədik. İndi soruşduq. Biz bir tənliyi fikirləşə bilərikmi bunun üçün? Yəni, tənliyi deyiləndə nə nəzərdə tutulur? Tutaq ki, bizdə bir funksiya var. Hələ ki, qorxmayın bu funksiyadan, bu işarələrdən. Çox da yaxşı çəkmədim. Tutaq ki, bizdə funksiya var f. Bizə rəqəm verilir. Məsələn, tutaq ki, 8706 və avtomatik bu funksiya bizə hesablayıb çıxardır ki, bu rəqəm 4 simvoldan ibarətdir. Sualın mənzi odur ki, bizdən birinci soruşulur ki, biz bir formula fikirləşək bunun üçün bir-bir hər bir rəqəmi analiz eləməyək. Ümumi rəqəmlər üçün bir dənə formula tətbiq eləməklə istədiyimiz cavabı alaq. Məsələn, burada nümunə verilir. Yəni, bu rəqəm 4 simvoldan, digitdən ibarətdir. Gəlin, bundan qabaq sizə loqarifmləri başa salmaq istəyirdim. Loqarifm nədir? Məsələn, tutaq ki, 2 üstə gəl 2, üstə gəl 2, üstə gəl 2. Bunu riyaziyyatda qısa yazmaq üçün sadəcə 2 vurulsun 4 yazıram. Yəni, vurma toplamanın eyni rəqəmdə təkrarlamağını göstərir. Yəni, 2 4 dəfə öz-özünə toplanılır. Və yaxud 2 üstə gəl 2 bərabərdir. 2 vurulsun 2, 2 2 dəfə toplanılır. Və yaxud 2, yəni 2 vurulsun 1, yəni 2 1 dəfə toplanılır. Bunu adətən 2 də yazırıq. Və yaxud 2 vurulsun 0, yəni heç bir dəfə də toplanmırıq, cavab 0 olur. Yəni, vurma uzun, belə deyim, təkrar toplamaların sayını qısaltmaq üçün bir metoddur gətirilib riyaziyyata. Vurma toplamanın təkrarlamaq sayını göstərir eyni rəqəmə.
İndi böyle bir şeydi. 3 vurulsun 3, vurulsun 3, vurulsun 3. Bu daha kısaca nice yazabilirdi. 3 kuvvette 4. Yani kuvvet anlayışını da buna göre getirdiler. 3 kuvvette 4, o demek ki 3 birbirine 4 defa vurulur. Veyahut 3 vurulsun 3, vurulsun 3, 3 kuvvette 3. 3 vurulsun 3, bölü 3 kuvvette 2. 3 bölü 3 kuvvette 1. Yadıma sağlığım seleksiyonu başa salmıştım ya. 3 kuvvette 0 mı şey edersen. 3 kuvvette 0 1 edir. Bu tekçe 3'e ait değil, bir boy rakamı. İhtiyarı bir rakam olsun A. A kuvvette 0 beraber 1. Neye göre? Tutak ki bir numunevi bir. Tutak ki A bizde 5'ti. Ben diyelim 5 kuvvette 2 beraber 5 vurulsun 5. Bunu 1 vurulsun 5 vurulsun 5 gibi yazabilirim. 5 kuvvette 1 beraber 1 vurulsun 5. 5 kuvvette 0 yani o demek ki 1 vurulsun hiç ne tekçe 1 kaldı. Yani riyaziyatçılar buna kuvvete daha çok mana vermek için 0 kuvvet neye beraber eğer onlar bu neticeye gelebilir. Veyahut da ki bu başka bir sübut edemiyorlar. 5 kuvvette 3 bu neye beraberdi? 5 vurulsun 5 kuvvette 2. Veyahut da ki 5 kuvvette 2 neye beraberdi? 5 vurulsun 5 vurulsun 5. Bu hamsın üstünde bir de yazabilirim, yazmayabilirim. Şimdi 5 kuvvette 3'ü başka cür yazalım. 5 kuvvette 2 vurulsun 5 kuvvette 1. Ve bu ne ilir? 5 kuvvette 2 üstte gelsin 1. Kuvvetler sadece toplamdır. İkinci etap. Menfi kuvvet ne demeydi? Riyaziyatçılar onlara böyle bir mana verirler. Birinci, 5 kuvvette 3 ne demeydi bizde? 1 vurulsun 5 kuvvette 3. Böyle de yazmak olardı. Yani gel biraz bunu daha sadeleştireyim. 5 kuvvette 2 götürün. Bu neye beraberdi? 1 vurulsun 5 kuvvette 2. Yani 1'i 25 defa çoğaltırız. Düzdü mü? 1 vurulsun 25 olur. 5 kuvvette menfi 2 ise beraberdi. 1 vurulsun 5 kuvvette menfi 2. Bu da neye beraberdi? 5 vurulsun 1 bölünsün 5 kuvvette 2. Bu demek, o demek ki 1 bölünsün 25. Ümumi netice ne oldu? 5 kuvvette plus 2'nin 1'in 25 defa çoğalmasına getirip çıkarttı. 5 kuvvette menfi 2 ise 1'in 25 defa azalmasına getirip çıkarttı. Yani menfi kuvvet o derecede azaldır. Ne derecede? 5 kuvvette 2 derecede. Müsbet kuvvet ise 5 kuvvette 2. Bunu o derecede de çoğaltır. Yani biri. Bunu diyen de neye nezarda tutulan biri. Çünkü default olarak biz hemşire vurulsun bir yazabiliriz kabahtan. Şimdi böyle bir numune görselim. 5 kuvvette 0. Bunu ne tarafa analiz edemiyorlar? 5 kuvvette 0 neye beraberdi? Yani 5 kuvvette 2 çıkılsın 2. Bu da nete yazabilir. Kuvvetlerin toplanması hususiyetine göre bayağı araştırdığımız gibi. Bunu yazabilirdim böyle. 5 kuvvette 2 vurulsun 5 kuvvette menfi 2. 5 kuvvette 2 bu 25 gelir. 5 kuvvette menfi 2 1 bölünsün 5 kuvvette 2 bu da 25 gelir. Yani 1 bölünsün 25. 25 vurulsun 1 ve bölünsün 25. Cevap 1 gelir. Ümumi ispat sayılır mı bu? Hayır. Çünkü tekçe 5 üstünde bunu araştırdık. Ümumi ispat eləmək istəyir isə sadəcə deyirəm ki 5 yox bizdə ixtiyari rəqəm verilib. Tutaq ki A rəqəmi. Və deyirəm ki A qüvvətdə 0 neçə edir? A qüvvətdə 0 belə yazmaq olar. A qüvvətdə 1 çıxılsın 1. Mütləq deyir 2 çıxılsın 2 yazılsın.
Bu da A kuvvette 1 vurulsun. A kuvvette menfi 1. A kuvvette 1 hele A üzüdür. Ve A kuvvette menfi 1, 1 bölünsün A'dır. Yani A'nın A ixtisar olunur, yine de ortada 1 kalır. Yani ixtiyarı rəqəm A çubuğunu sübut elədiysə, deməli o düzdür ki, istənilən bir rəqəm üçün, yani bu istənilən deməkdir, hər hansısa bu işarə, A verilibsə, A qüvvətdə 0, deməli bu 1 eləyir. Bu qədər sadə. İndi loqaritma barədə sizə danışmaq istəyərdim. Yəni, riyazi simvolikalardan, qorxu nümunəsində qullanılan hamısının arxasında çox sadə məntiq dayanıb. Konsepsiya nə vaxtsa qəliz gələ bilər, onun daha təməllərini başa düşməmişsə, birdən-birə hər bir aspektin analiz eləmək istəyirsə, əgər sıfırdan başlayıb progresiv gedəcəksə, əlbəttə ki, misal nə qədər çətin gəlsə də belə onu axırda həll edəcəksiniz. Belə bir şey deyim. Tak ki, 2 üstə 4 neçə edir? 16. 2 üstə 5, 32. Yəni 2 üstə 5 nəyə bərabərdir? 2 üstə 4 vursun 2. Yəni toplayanda qüvvətləri bu 2 üstə 5 edir. 2 üstə 4 isə 16 edirdi. 16-nı da vurub 2-yə alınır 32. Sadəcə çoxaldıb. Əvvəlkin 2 dəfə çoxaldıb. İndi belə başqa bir sual verim sizə. 2 qüvvətdə x, yəni mən bilmirəm x nədir, bərabərdir 16. Sizdən indi soruşuram. Yəni x neçəyə bərabər olsa 2 üstə 2 qüvvətdə x 16-ya bərabər olacaq. Əlbəttə ki 4. Amma bu ifadəni daha rahat yazmaq yolu var. Mən bunu x-dən də ifadə edə bilərəm. X buradan bərabərdir. Loqaritma əsas da 2, 16-da. Sadəcə işarələmədir. Yəni tənliyi daha aydın şəkildə yazmaq. Yəni 2, yəni loqaritma əsas da 2, 16 verilibsə, yəni 2 üstə neçə 16 edir. Bu qədər. Və ya başqa bir misal deyim. 2 qüvvətdə bak ki 5, 32, 16. Okey. 64. 2 qüvvətdə y bərabərdir 64. Buradan y-i yaza bilərik. Y-dən ifadə edə bilərik bunu. Bu da eləyir loqaritma əsaslı 2 64-dən. Cavab nədir? Yəni 2 üstə neçə 64 edir? 2 üstə 5 32 edir. Demək 2 üstə 6 edir 64. Cavab 6-dır. Yəni y bizdə bərabərdir 6-ya. Və 6-nı y-in yerinə qoysam, yəni 2 üstə 6 bərabərdir 64. Tamamilə düzdür. Yəni əslində çox sadə bir şeydir loqaritma. Biz loqaritm kalkulyatorlarından da daim istifadə edə bilərik. Məsələn, 128 loqaritm əsasında 2 128-dən. Yəni, bu nə demək? 2 qüvvətli neçə 128 edir. Cavab isə 7. Başqa bir nümunə göstərdim sizə. 5 Deməli, harda kalmışdıq? Hə, 5 nümunə gətirdim. Məsələn, tutaq ki, 5 üstə x bərabərdir 125. X buradan nəyə bərabərdir? X bərabərdir loqaritm əsasda 5, 125. Yəni bayaqları əsasda 2 idi bu halda. İndi isə əsasda 5-dir. Buna bazis deyirlər adətən. Yəni 5 qüvvətdə neçə 125 edir? Cavab 3-dür. Yəni x 3-ə bərabərdir. Yəni 5 üstə 3 125 edir. Mənə gəlib bu qədər nümunə hələ ki bəsdir. Gəlin misalın özünü araşdıraq. Deməli, tutaq ki, bizə rəqəm verilib onluq say sistemində.
Ve biz formunu fikirləşməliyik ki, o rəqəmə əsasən 12 dənə simvoldan ibarətdir. 10 nətər araşdırdıq. Tutaq ki, bizə belə bir rəqəmlər verilir onluq say sistemində. Daha sadə baxaq. 10, 100, 1000, 10.000. Düzdürmü? 10 neçə dənə simvoldan ibarətdir? 2. 100 neçə dənə simvoldan ibarətdir? 3. 1000, 4 dənə simvoldan. 1, 2, 3, 4. 10.000 isə 5 dənə simvoldan ibarətdir. Burada nə ilə nə olar? Əgər mənə ancaq belə rəqəmlər verilibsə, yəni bir orta rəqəmlər yoxdursa, mən belə eləyə bilərəm. Məsələn, 10, 10 üstə 1. 10 üstə 1 bərabərdir 10. 100, 10 üstə 2. 1000, 10 üstə 3. 10.000, 10 qüvvətdə 4. Fikir verin, burada qüvvət nələrin sayını göstərir. Burada qüvvət sıfırdan sayını göstərir. 2, 2 dənə sıfır var. 3, 3 dənə sıfır var. 4, 4 dənə sıfır var. Və birinci simvol, məsələn, 1. Bunu hələ ki biz nəzərə almırıq. Yəni, qüvvətdə bu nəzərə alınmır. Ancaq belə bir şey fikirləşə bilərik. Tutaq ki, bizə n rəqəmi verilir. N rəqəmi də bizə 10 yox, 1, 10, 100, 1000, 10.000 və s. rəqəmlərdən ibarətdir. Və bu verilən rəqəmlərə əsasən mən formula fikirləşəcəm ki, hansı ki verilən n-ə görə bizə simvol olan sayını tapsın. Tutaq ki, n bizdə 1000-dir. Mən deyirəm ki, 1000 bərabərdir 10 qüvvətdə neçə? X olsun. X buradan bərabərdir. Loqarifma əsasda 10, 1000. Yəni 10 qüvvətdə neçə 1000-dir. Cavabı 3-dür bu halda. Və bir də toplasam üstünə, 3 sıfırların sayını göstərir. Bir isə axırın birinci simvolu isə bu 1 ilə kompensasiya olunur. Yəni formula belə ola bilər. Məsələn, verilən natural ədədə görə, yəni bizdə 1000 verilən n idi. Burada belə demək olar. 10 qüvvətdə neçəyə bərabərdir n? Yəni bu neçəyə, yəni x loqarifm əsasda 10 n olur. Düzdürmü? Və bunun da üstünə bir toplasam, ümumi simvolların sayını bildirəcək. The number of symbols, hansı ki bizim n rəqəmimiz ondan ibarətdir. Formula qısaca belədir. Verilən n-ə görə nəzərə alsaq ki, n 1, 10, 100-dür, 100, 1000 və s. Formulamız budur. Loqarifm, yaxşı yazayım. Loqarifm əsasda 10, n, üstə gəlsin 1. Deməli, 1-i götürək, n-in yerinə qoyalım. Test edelim. Loqarifm əsasda 10, 1, üstə gəlsin 1. Yəni, 10 qüvvətdə neçə 1 edir? Yəni, bayaq araşdırdığımız kimi, lüboy qüvvətdə 0 qoysaq, lüboy rəqəm olur olsun, 10 olsun və ya fərqli rəqəm o 1 eləyəcək. Yəni bu sıfırdır. Yəni biz alırıq 0 üstə gəl 1, cavab verir 1. Yəni bir rəqəmi bir simvoldan ibarətdir. İkinci test edirik. Tutaq ki 10 qoyuruq. Loqarifm 10 əsasda 10 üstə gəlsin 1. Yəni 10 qüvvətdə neçə 10 eləyir? O da 1. 1 üstə gəlmişsin 1 eləyir 2. Yəni 10 rəqəmi verilən n-dir də bizdə. O iki simvoldan ibarətdir. Üçüncü nümunəyə baxa bilərik. Tutaq ki
En bu halde bizde 100'dü. Logaritmin 10 esası da 100, üste gelsin 1. Yani bu ne yenilebilirik? Yani 10 kuvvetten 2 100'e beraberdi, o da 52. 10 kuvvetten 2 100'e beraberdi, 2 üste gelsin 1 beraberdi 3. Ve 100 hakikaten de bizde üçlemesinde olduğundan ibaretti. Yani bu yoklayabilirsiniz. Bu formula her bir halde işleyir. Sırf bu rəqəmlər için. Ona bölünen rəqəmlər için. Böyle deyim. İndi isə burada bizde misalın şartından ne soruşur? Given the number n in decimal system. Yani n ixtiyari rəqəm ola bilər. N müddət deyək ki 1, 10, 100, 1000, 10.000 eləsin. N bizde ola bilər məsələn 8706. N bizde ola bilər məsələn tutaq ki 100 yox, 116 və yaxud 100 yox, 199. Bu orta rəqəmlər üçün biz ne edə bilərik? Yəni bu formula işləyəcəyini bizim orta rəqəmlər üçün, yoxsa yox? Əlbəttə ki, işləməyəcək. Böyle bir nümunaya baxa bilərik. Ancaq ki, biz birinci etapı keçdik. Bu formula logarifm 10 əsasda n üstə gəlsin 1 bizə ən azı sıfırların sayını göstərir və bir ədəd qalıq simvolun sayını göstərir. Ancaq ki n bizə tutaq ki belə bir nümunə göstərdim. Tutaq ki n bizdə 8706'dır. Yani onda biz bu formulamıza bunu koysak, logaritm esas da 8706 üstüne gelsin 1. Gel bir tane bunu araştıralım. 10 kuvvette 3 beraber 1000. 1000 ise 8706 elenir. Yaxşı. 10 kuvvette 4. Bu edir 10.000. Bu da 8706 eləmir. Hep ondan daha bir rəqəmdir. Biz qüvvətdə nə rəqəm qoya bilərik ki, bu rəqəm alınsın bizdə. Belə bir tam qüvvət olmayacaq. Burada özünüz hiss elədiyiniz kimi. Məsələn, belə bir rəqəm. Bu 4, 3 ilə 4'ün arasında olan bir rəqəmdir qüvvətdə. Məsələn, tutaq ki, 3 tamamda 8700 tutaq ki 76 atıram. Misal üçün deyirəm bunu. Təxmini bərabərdir 8706. Təxmini eləməyə gəlin. Daha dəqiq baxaq. Neçə edirsə bu. Logaritm kalkulyatorumuzdan. 8706. Yani 3 tamamda 93. Yani yuvarlasak 3 tamamda %94. Değerliye hoşluyorsa kendim yazar. 94. Okey. O bir rəqəmdir. Ancaq qüvvət bizdə gördüyünüz kimi verilən rəqəmin sıfırların sayını göstərir də. Yəni quyruq hissəsini göstərir. Birinci rəqəmin sayınsa. Ancaq simvolların sayı isə bizdə diskretdir deyənə, yəni tam ədədlərdir deyənə, məsələn, 3 tamamda %94 dənə simvol ola bilməz də. Burada biz yuvarlaşdırmalara ehtiyacımız var. Biz bunu yuxarı yuvarlaşdıraq, yoxsa aşağı yuvarlaşdıraq. Yuvarlaşdırmaqdan biraz sizə danışmaq istəyirdim. Məsələn, tutaq ki, 3 rəqəmin aşağı yuvarlaşdırıq, böyle 3 edilir. Tutaq ki, 3 tamamda 2. Bunu aşağı yuvarlaşdırırıq. Bu ne demekdir? Yani 3 tamamda 2'den qabaq gələn, əvvəl gələn daha doğrusu. Tam ədəd. O da ki 3'dür. Veyahut 3 tamamda 2'ni yuxarı yuvarlaşdırmaq. Yani yuvarlaşdırmaq da demezdim buna. Yuvarlaşdırmaq biraz fərqlidir. Sadəcə terminci aldım bilmem bunu. Bu ne demekdir riyaziyyatda? Məsələn, bu rəqəmdən sonra gələn birinci tam ədəd. O da ki 4'dür. Yəni bunu yuxarı yuvarlaşdırsa cavab 4 edir. Bu bizə kömək eləyəcək, deyəcəm nədən?
Tutaq ki, bizə min rəqəmi verilib. O halda formulamız çox da yaxşı işləyir. Onun əsasında 1000 üstə gəlsin 1, eləyir 3 üstə gəlsin 1, eləyir 4. Yəni 10.000 həqiqətən də 1, 2, 3, 4 simvoldan ibarətdir. İndi deyirəm ki, tutaq ki, 10.000 deyil. Tutaq ki, 6704-dür. Onda bu rəqəm nə 3 olacaq? Yəni bunun loqarifmasını tapsaq onun əsasında üstə gəlsin 1. Bu tutaq ki, gəlin bunu da hesablayaq. 704 6704 3082. 3000 yox. 3 tamamda 182. 182 üstə gəlsin 1. Cavab eləyir 4 tamında %82. Bu qədər simvol bizdə ola bilməz. Reallıqda isə 6704 bizdə 4 simvoldan ibarətdir. Ancaq ona baxmayaraq, fikir verin ki, bu ədədin loqarifmadan çıxan cavabın tam hissəsi bizə yenə də bax, bu üçlükləri göstərir. Tam olmayan hissəsi isə bizə maraqlı deyil. Çünki simvolların sayı mütləq tam ədəd olmalıdır. Biz nə edə bilərik? Bunu aşağı yuvarlaşdıra bilərik bu ədədi. Onda cavab nə olacaq? 3 tamamda %82-ni aşağı yuvarlaşdırsaq cavabı eləyir 3. Üstə gəlsin 1, bunun da cavabı eləyir 4. Yəni 6704 həqiqətən də 4 simvoldan ibarətdir. Mənə elə gəlir ki, formulamız belə olacaq. Loqarifma istənilən rəqəm üçün. Məsələn, n verilən üstə gəlsin 1, ancaq biraz kiçik modifikasiya edirik formulası. Bu loqarifm hissəsini həmsə alınan rəqəmi həmişə aşağı yuvarlaşdırır. Əgər rəqəm tamdırsa, yuvarlaşdırma keçmə olduğu kimi də qalır. Əgər tam deyilsə, onun tam hissəsini götürür və 1 toplayırıq. Bu da ümumidə verilən rəqəmin simvolunun sayını göstərəcək. Gəlin yoxlayaq. Tutaq ki, n bizdə 100-dür. Loqarifm əsasında 10, 100-dən aşağı yuvarlaşdırırıq. Toplayırıq 1. Bu cavab 2 eləyir. 2-ni aşağı yuvarlaşdırdan da 2 eləyir. Bu da 2 üstə gəl 1, bərabərdir 3. Yəni 100 3-dən simvoldan ibarətdir. İndi tutaq ki, bizdə 100 deyil. N bizdə 115-dir. Okey. Loqarifm əsasında 10. 115-dən aşağı yuvarlaşdırmaq şərti ilə üstə gəlirik 1. Alınır nə? Tutaq 115-i faktora. 2.06 0.6 üstə gəlsin 1. Okey. Bu da aşağı yuvarlaşdığında 2 eləyir, üstə gəlir 1, bərabərdir 3. Yəni 115 də 3 dənə simvoldan ibarətdir. Formulamızı tapdıq. Bu 999-a düz işləyəcək. 999-dan sonra 1000 gəlir. 1000 isə burada 3 olacaq, 3 üstə gəlir 1 olacaq 4. 1000-dəki həqiqətimizdə 4 dənə simvoldan ibarətdir. Deməli, ümumi formulamız nə olur? Loqarifma əsasda 10, n üstə gəlsin 1, bir də ki, kiçik modifikasiya, bunu həmişə aşağı yuvarlaşdır. Formulamız budur. Bu bizə verilən rəqəm n, onun simvolların sayını göstərir. Number of symbols. Okay. Soruşa bilərsiniz ki, biz proqramlaşdırmaya başlayırıq, ancaq niyə Rüstəm isə loqarifmalardan danışır, niyə belə? Riyazi formulalara gedir. Cavab çox sadədir. Məsələn, proqramlaşdırmada həmişə riyaziyyat rast gəlir, amma o şəkil təsəvvür elədiyimiz riyaziyyat deyil. Bu sırf proqramlaşdırma üçün lazım olan basic riyaziyyatdır. Biraz əziyyət çəkəcəksiniz, amma sonradan proqramlaşdırmada aylarla tilləsi vaxtı sizdə qoruyacaq. Məsələn, bu loqarifmalarda əsas nədə istifadə olunur?
və yaxud analiz metodu, belə diskret analiz metodu, nədə istifadə olunur proqramlaşdırmada. Yazdığımız kod nə qədər optimaldır? Yəni, onu sözlə deməyə də yox, onu konkret ölçməyiz. Məsələn, belə bir müqayisə gəlir. Mən deyirəm ki, mənim internetim sizin internetinizdən sürətlidir. Yaxşı, nə qədər sürətlidir? Bu da dəqiq danışmaq istəyirsə, artıq ölçü vahidləri gəlməlidir. Yəni, o ölçü vahidləri nə tər müqayisə eləmək olar və yaxud o ölçü vahidləri nə tər yaratmaq olar? Proqramlaşdırmada da eyni şeylər keçir. Mənim proqramlaşdırma kodum nə dərəcədə optimaldır? Optimal, yəni, hesablama cəhətdən də ola bilər, yaddaş cəhətdən də ola bilər. Yəni, nə qədər yaddaş effektivdir və yaxud verilən, məsələn, fakt n dənə data varsa mənim proqram dilimdə, yazdığım kodda n dənə n qədər də yaddaş istifadə edir. Amma eyni problemi başqa proqram istifadə edə bilər ki, cəmi bir dənə yaddaş əməliyyatı ilə n dənə problemi həll edə bilər. Yəni, bu ölçü vahidləridir. Bu texniki intervyularda da soruşulur belə suallar. Məsələn, bizdə ağacvari data məlumatı verilib. O məlumatı gəzib tapmaq üçün bizdə nə qədər hesablamaya ehtiyac var? Orada loqaritmik hesablamalar gəlib çıxır. Bir var onları əzbər öyrənəsiz, hansı ki, yəni sizə kömək edən deyil. Bir də var ki, onları başa düşəcəksiniz. Yəni, loqaritmlarla burada bitmir. Bu ilk giriş idi və demək olar ki, mən sizə göstərəcəyim ən qəliz tətbiqlərdən biri idi bu hissə. Bundan sonra gələn loqaritmlər sizə daha çox fun gələcək, məzəli gələcək. Görəcəksiniz ki, sadəcə riyaziyyatı bəzi şeyləri qurdalamaqla nə qədər böyük və yaxud sir kimi və yaxud insanların qorxduğu bir konsepsiyaları proqramlaşdırmada rahatca qavraya bilərsiniz. Okey. Keçirik növbəti misala. With the addition of 8 digit in binary system, how many times do we increase the number of binary numbers we can represent? Bayaqlar nəyə soruşmuşdum? Onluq say sistemində hər növbəti artırdığım rəqəm nə qədər rəqəmlərin təsvirini çoxaldır? Yəni, bir ədəddirsə 0-dan 9-a cəm idi, 10. 2 ədəddirsə 0-dan 99-a cəm 100. Yəni, hər dəfə 10 dəfə artırdım. İndi isə binar ədədlərdə soruşuram ki, burada binar ədədlərdə soruşuram ki, binary sistemdə hər artırdığımız növbəti binar rəqəm nə qədər rəqəm təsvir edəməyə bizə imkan yaradır. Sual sadəcə budur. Və bayaqlar sizə göstərdiyim analiz metodlar tamamilə burada da tətbiq edə bilərsiniz. Xahiş edirəm, birinci mən dediyimi başa düşün. Həqiqətən də özünüz üçün başa düşməyin yolu nədir? Məsələn, təkcə oturub qulaq asmaq deyə sadəcə bir ruşka vərəyə götürün, rəqəmlərlə oynayın dəftərdə. Özünüz də orada ümumi qanunları tapacaqsınız. O daha çox intuisiyanızı artıracaq. İntuisiyanız artandan sonra artıq misalın həllinə başlaya bilərsiniz. Burada tutaq ki, deyirəm ki, bir dənə binar ədəd verilib. Binar ədəd verilib. Bir dənə binar ədəd ya 0 ola bilər və yaxud da ki, 1 ola bilər. İndi deyirəm ki, iki dənə binar ədəd verilib. Binary 1, binary 2. Burada sırf belə özümüz bir-bir sadalasaq ki, hansı variantlar var? 0, 0, 0, 1, 1, 0, 1, 1. 4 dənə rəqəm təsvir edə bilir. Bir dənə binar ədədlə 2 dənə rəqəm təsvir edə bilirsə, 2 dənə binar ədədlə 4 dənə rəqəm təsvir edə bilirik. Yaxşı, indi sual verirəm. Tutaq ki, 3 dənə binar ədəd var. Yəni, binary digit 1, binary digit 2, binary digit 3. Bu da yəni, qeyri-riyazi yolla bir-bir sadalaya bilərsiniz özünüz üçün. Baxa bilərsiniz ki, nə alınır? Bütün variantları, kombinasiyaları saymaqla. 8 dənə variant var. Deməli, 4, 8, bir dənəsində 2. 2, 4, 8. Yəni, hər dəfə 2 dəfə çoxalır. Hər artırdığımız binar ədəd əvvəlkindən 2 dəfə daha çox rəqəm təsvirləməyə kömək edir. Yəni, times 2, 2 dəfə. Onluq say sistemində isə 10 dəfə idi. Yəni, onluq say sistemində təcrübə edir. Çünki simvollar 10 dənədir. Yəni, hər artırdığımız növbəti rəqəm əvvəlkindən nisbətən 10 dəfə daha çox təsvirə malikdir. Binar ədəddə isə 2 dənə simvoldur deyənə 2 dəfə çoxalır. Onun ağac strukturasında nə təyə görsədə bilərdik?
Böyle bir növü de var. Analiz. 0-1. Bir tane binar ədəd verin. İndi deyirəm ki, ikinci binar ədəd verin. Deməli, bu sıfır, bunun sıfır variantına ve bir variantından da istifadə olmalı. 0-0-0-1. Bir isə bunun sıfırına ve birine de istifadə olmalı. 0-1. Ne var? 0-0-0-1, 1-0-1-1. Burada iki deneydi. Burada ise dört deneydi. Okey. Diyelim ki binar adet üç gelir. Üç tane de binar adetimiz var. Rəqəmimiz var. Deməli, burada təzdən hərəsinin iki dənə şaxələnmə çıxır. 0, 0, 0, 1. Buradaki 1 de. 0, 1. 0, 1. 0, 1. Düzdür mü? Burada ise 8 dənə oldu. 1, 2, 3, 4, 5, 6, 7, 8. Neye göre? Əvvəl 4 idi. Hərəsindən 2 dənə şaxələnmə çıxır. Çünki 2 dənə simvol var. Və ümumiyyətlə 2 dəfə çoxalır. 2 vurulsun 4, 5, 8. Və hər dəfə 2 dəfə çoxalır. Bu sıranı sonsuza gedə bilərik və yenə də heç nə dəyişməyəcək. Biləcək ki, 2 dəfə çoxalır. Ona görə də hər dəfə 2 dəfə çoxalırsa, bir dənə binar ədəd verilibsə 2 var, 2 dənə rəqəm ola bilər. 2 dənə binar ədəd verilibsə 2 vurulsun 2 dənə ola bilər. 3 dənə binar ədəd verilibsə 2 vurulsun, 2 vurulsun, 2 vurulsun, 2 ola bilər. 4 tane binar ədəd verilibsə, bu isə, yəni 2 vurulsun 4 dəfə yox, 2 qüvvətdə 4, daha sadə yazaq. 2 qüvvətdə 2 və 2 qüvvətdə 1. 1. Məsələn, bu qüvvətlər artıq gördüyünüz kimi binar ədədlərin sayını göstərir. Yəni 2 üstü 4, bu da isə 16. Yani bayağı qeyri-riyazi yolla olsaydı mən yorulacaqdım bunları sadalamada, ama burada sadece riyazi formunu bilirəm ki 4 tane bina adet verilibsə 2 üstü 4 edilir, bu da 16. Və yaxud deyə bilərsiniz ki 6 tane bina adet verilibsə onda mən düşünmədən deyirəm ki bu 2 üstü 6'dır. 2 üstü 5 32 edir, deməli bu isə 64'dir. 2 üstü 7 128'dir. Əvvəlkindən 2 dəfə çox. 2 üstü 8 bu da evvelkinden 2 defa çok. Yani 2 üstü 8 nedir? 2 vurulsun. 2 üstü 7 vurulsun. 2 üstü 1 düzdür mü? 2 üstü 7 128 idi. 128 vurulsun. 2 üstü 1 2 edir. 256. Yani istediğiniz noktadan bakabilirsiniz. Burada konkret dogmanın mektedde öğretilmiş ezberçi metodlarla gitmiyor. Burada her şey sıfırdan analiz edelim. Yani 6. sual bunu soruşuyor. Şimdi 7. sual. Given a 3-digit binary number, how many binary numbers can we have? 3 ədədli binar rəqəm verilib, neçə də binar ədəd təsvir edə bilər? Okey, özünüz tapın. Given an n-digit binary number, how many combinational binary digits can we have? Can you come up with an equation? How do you prove it? Deyirəm ki, n ədədli binar rəqəm verilib, ixtiyari, yəni binar ədədlərin sayı ixtiyari ola bilər. 5 ədəddə ola bilər, 10 ədəddə, 100 ədəddə ola bilər, 2 ədəddə ola bilər. Nə qədər kombinasiyada bizdə rəqəmlər ola bilər? Yəni nə qədər kombinasiyada, yəni nə qədər çeşiddə? Yəni bu sual nəsə dəyişikliyi qatırmı bizim insana? O barədə fikirləşin. Bir tənbihi tapa bilərim onu tapmaq üçün bu suala cavab vermək üçün və yaxud da onu nətər ispat edər yəni. Bu özünü sağlaşdırın. Given an arbitrary decimal number, how many bits do we need to represent it in binary? Can you come up with an equation? Can you prove it? Okey, bu sualı araşdırmağa dəyər. Bayaq ki, loqarifm misalını çox oxşuyur. Biraz burada sual ancaq fərqlidir. Sual odur ki, bayaqla mən nə soruşurdum? Tutaq ki, bir rəqəm verilib say sistemində. Biz formula fikirləşə bilərik ki, bu verilən rəqəm neçə də simvoldan ibarətdir. O formulada loqarifm 10 əsasda verilən n rəqəmi üçün aşağı yuvarlamaq şərti ilə üstə gəlsin 1 bizə onun neçə də simvoldan ibarət olduğunu deyirdi. İndi isə burada sual başqadır.
Mən deyirəm ki, tutaq ki, 10-luq rəqəm verilib 128. Neçə dənə binar ədəd lazımdır bizə 128-i binary formada təsvir eləməyə? Sual bundan gedir. Bunu yenə də qeyri-riyazi metodla ikiyə belə-belə konvertasiya eləyə bilərik. Məsələn, hazır konvertasiya kalkulyatorumuz var. Ona müraciət edək. Tutaq ki, 128 dedim mən. 128 için 1, 2, 3, 4, 5, 6, 7, 8. 8 de binar ədəd lazımdır. Okey. Yaxşı, 129 için yine de 8 de binar ədəd. 130 için de 8 dənə ve gedir. Baxaq görək, haracan gedir bu. Bu 255 ile cəng edəcək. 255'te yine de 8 dənə olur. 1, 2, 3, 4, 5, 6, 7, 8. Ancaq axırıncı binar ədəddir bu. 255-i təsvir edəmək. Bir dəfə çoxaltsam, artıq 256 üçün 9 dənə binar ədəd bizə lazımdır. Bunu nətər formulaya çevirə bilərik? Belə bir nümunə verə bilərik. Tutaq ki, bizə belə bir rəqəmlər verir. Onluq say sistemində 2, 4, 8, 16, 32. Bunu ikiye böyle böyle geleceği diye konvertasyada bu verilen her bir istenilen ədədir. Ben diyebilirim ki demeli iki kuvvetli neçeye bu rəqəmidir. 32'dir. Düzdür mü? Demeli x buradan beraberdir. Logarifm esas da 32. Yani iki üstü neçe 32 eləyir. Bu da ki tam, hələ ki tam ədədlərin eşitliyi sadə olsun deyəmək, yəni 2-yə qüvvətində tam ola bilən ədədlər ki, bizə bu rəqəmi versin. Cavab olacaq 5. Okey, baxaq görək 32 bizdə nəyə bərabər? 1, 2, 3, 4, 5. Və bir dənə də əlavə simvol var burada. 32-ni təsvir eləmək üçün bizə 6 dənə simvola ehtiyac oldu. Yəni bunun qüvvəti toplansın 1. Okay? Yəni loqarifma əsas da 2, 32 üstə gəlsin 1. Amma bu 2-nin tam qüvvətləridir. Ona görə də bizə problem yaratmır. Və yaxud loqarifm 2 əsas da 32 yerinə 2 qoya bilərik tam başlanmış rəqəm. Üstə gəlsin 1. 2 üstə neçə? 2 eləyir 1. 1 üstə gəlir 1, eləyir 2. 2 dənə binar ədəd lazımdır. Binary digit ki, 2 rəqəmini təsvir edəsin. Gəlin baxaq. Yazıram 2. 2, 0, 1. Həqiqətən də 2 ədəd lazımdır. İndi mən istəyərdim ki, siz nəyə fikirləşəsiniz? 2-nin tam qüvvətləri olmayan ədədlər verilir. Məsələn, 16 yox, 15 verilir. 32 yox, 35 verilir. 8 yox, 9 verilir. Və yaxud da ki, məsələn, deyərdim sizə, 255 verilir. Düzdürüm. Yəni, bunu biz binary ədədə çevirəndə, bunu ikiyə belə-belə gedirik. Yəni, 2 qüvvətdə neçə 255 edir. Logarifmada baxaq. 155. Bazis artıq bizdə 2-dir. Bu say sistemini işləmir. 7,99. Okey. Təxmini 7 üstü %99. Yəni tam bərabər deyil. Təxmini 255-ə bərabərdir. Yaxşı. İndi sizə sual verəm. Bu sayda ədəd binary digit ola bilər mi bizdə? Yəni 7 tamamda %99 sayda binar ədəd ola bilər mi bizdə? Xeyr. Ona görə də bunu yuvarlaşdırmağa fikirləşin. Sadəcə nəyi nəzərə alın? Yuxarı yuvarlaşdırmalısınız yoxsa aşağı yuvarlaşdırmalısınız? Formulanı tamamlamaq üçün. Yəni özünüzdə istəyirəm ki, özünüz sərbəst analiz edəsiniz. Sonra deyək, 10-cu sual. How many times more numbers can be represented in decimal notation in combining binary notation by adding each new digit?
Çok yaxşı sualdır. Burada soruşulur ki, hər növbəti simvolu əlavə eləməklə onluq rəqəm olsun və ikili rəqəm olsun, binary rəqəm olsun. Onluq say sistemində neçə dəfə daha çox rəqəm təsvir edə bilərik biz ikili say sisteminə müqayisədə? Yəni, bir ədəddir onluq rəqəm verilibsə 0-dan 99-a can 10 edir. 2 ədədli verilibsə 0-dan 99-a can bu edir 100. Və s. belə gedir. İkili say sistemində bir dənə binar ədəd varsa 0 və yaxud 1 ola bilər. Düzdürmü? Yəni 2. İkili binar ədəd verilibsə, yəni 0, 0, 0, 1, 1, 0, 1, 1 belə. Yəni 2 qüvvətli 2, yəni 4. Yəni binary digit 1, binary digit 2. Sonra deyirəm ki, üçdənəli binar ədəd verilib. 2, binary 3. Yəni bu artıq 8 olacaq. Yəni 2 qüvvətli 3, 8. Fikir verin, artma nə tərəf gedir? Onluq say sistemində hər artırdığımız növbəti simvol bizə hansı ardıcılıqda gelir? 10, 100, 1000, 10.000 vesaire. İkili say sisteminde 2, yani 0 birler. 2, 4, 8, 16, 32 vesaire. Mən deyəndə ki, onluq say sistemində nə qədər çox rəqəm təsvir eləmək olar ikili say sisteminə müqayisədə? Bundan qabaq bir dənə bir şey deyərdim. Məsələn, 16 8-dən neçə dəfə böyükdür? Onu bilmək üçün 16-nı bölürük 8-ə. O da bərabər edir 2. Yəni 16-da 2 dənə 8 var. Və yaxud 16 bölünsün 2 bərabərdir 8. Yəni 16-da 8 dənə 2 var. Və yaxud da ki 16 bölünsün 16 bərabərdir 1. 16-da 1 dənə 16 var. Okey, belə də baxa bilərsiniz. Əgər nəyinsə, nədənsə neçə dəfə böyük olmalı bilmək üçün sadəcə o böyük rəqəmi götürüb onu bölməlisiniz. Burada da mən indi soruşuram ki, nəyi nəyə bölməli? Sual ondadır. 10.000-i 8-ə bölməliyəm? Yox, 10.000-i 16-ya mı bölməliyəm? 1.000-i 8-ə mi bölməliyəm? Yoxsa 10'u 2-yə bölməliyəm? Nəyi nəyə bölməliyəm? Sual buradadır. Ümumiyyətlə düzgündür bunlar bu şəkildə bir-birinə bölmək. Qabaqcadan deyim ki, düzgün deyil. Çünki deyirəm ki, tutaq ki, 3 ədədli onluq rəqəm verilibsə, 10.000 rəqəm təsvir edə bilirik, 3 ədədli binar ədəd verilibsə, 8 də rəqəm təsvir edə bilirik. Əgər mən 10.000-i bölsəm 8-ə, yəni 10.000 deyirəm səhvən, 1000-i bölsəm 8-ə, yəni belədir. Kalkulyatordan bak hele. Min bölünsün 8. 125. Okey. Siz diyebilirsiniz ki 125 dəfə büyüdü onun say sistemi rəqəmin təsvirində. Yaxşı. Bəs 4 ədəddə olanda nə olur? 4 ədəddə onluq rəqəm 10.000-dir. 4 ədəddir, binar ədəd isə 16-dır. Yəni, gəlin baxaq. Əgər 125-dirsə, düzgün cavab, bu halda da 125 olmalıdır müqayisədə. Bölürük 16-ya. Hər tərəfi 2-yə bölsək, 5000 bölünsün, 8 artıq düzələnir. Bölünsün 16-ya. Yəni, oraya 625. 625 dəfə bölünür. Burada isə 125 dəfə bölünür. Deməli, bunları müqayisə eləmək üçün biz formulaları müqayisə edirik. Biz formulaları bölmürük. Əgər mən deyirəm ki, n ədəddir onluq rəqəm verilibsə bizə, deməli, 10 üstü n rəqəm ola bilər. Düzdürmü? Əgər n ədəddir binar ədəd verilibsə bizə, deməli, 2 üstü n dənə binar ədəd ola bilər. Bayaq ki, araşdırmalarınıza görə. Mən sadəcə nə eləməliyəm? Formulaya görə
10 üstte kuvvette en bölünsün 2 kuvvette en. Ya bu enden asıl. Bu da bölse 5 kuvvette enidir. Bu kadar sade. Fikirin bu değişen. En 4 olan da buradaki kimi? 125 oluyor. Yok biraz orada bir indeks problemi var. En çıkılsın bir. 4 adetli yok. 3 adetli. Ha, 3 adetli. En 3 olan da 125 ile 125 ile büyüğü olur. En 3 olan da çünkü 8 adet test verilen olur binary sistemde. Onun sayısını 0'dan 999'a rendeleyebilir. 125. En bizde 4 olan da artı 625. Yani 5'in kuvveti bu kadar daha çoktu. Yani artık sorunun cevabını verdim. Yani gözünüz şu an analiz ederseniz halbuki cevabı bilmek istemedim bunu. Bu da ne soruşulur? 11. soru. How many numbers can be represented in 4 bytes? 4 byte'dan neçe tane rəqəm təsvir edilir? Söhbət onluq rəqəmlərdən gedir. Lap binar ədədlərdən gedir. Nə qədər binar ədəd təsvir edə bilirsə, o qədər də onluq rəqəm təsvir edə bilirik. Çünki hər binar ədədə bir dənə onluq rəqəm və yaxud hər onluq ədədə bir dənə binar rəqəm tapa bilirik konvertasiyanın. 4 byte nədir? 4 byte 4 byte her byte 8 bitti. Deməli 4 vurulsun, 8 vurulsun 4 bit eləyir bu. Bitlərin sayı. Bu deyilir 32 bit. Söhbət ondan gedir ki 32 bitlə neçə dəyər rəqəm təsvir edə bilərik. Bunu özümüz araşdıralım. 12-ci sualda nə soruşulur? Suppose we have a new complex system, the so-called Ternary complex system, which consists of three numbers. 0, 1, 2. Təsəvvür edin ki, bizdə üçlü say sistemi verilib. Bu nə onluqdu, nə deyil, ikiliydi. Üçlü say sistemi nədir? Orada 0, 1 yerinə 0, 1, 2. Yəni, üç dənə simvol istifadə olunur. 0, 1, 2 simvolları. For any number more than 2, we add 0. Yəni, 2-dən bir boy böyük simvola 0 əlavə edirik. Bu ardıcılıqla gedir. 0, 1, 2, 1, 0, 1, 1, 1, 2. 2, 0, 2, 1, 2, 2, 1, 0, 0 vs. Sonra deyirəm ki, bu üçlü say sisteminin bazisi nədir? Qüvvəti nədir? Bu siyahını tamamlaya bilərsinizmi? Ardıcılıqlar verilir. Bu üç ədədli bütün ternary ədədləri sıralayın. With the addition of each digit in ternary system, how many times do we increase the number of ternary numbers we can represent? Eyni sualı ama ternary rəqəmlərə aid. Yəni, hər əlavə elədiyimiz yeni digit simvol üçlü say sistemində əvvəlkindən nə qədər daha çox rəqəm təsvir eləməyə bizə imkan yaradır. Sonra deyirəm ki, onluq say rəqəmi üçlü ədədə çevirə bilərsiniz və yaxud əksinə. Sonra, how many ternary numbers do we need to represent an arbitrary decimal number? Bayaqları sual nə idi buralarda? Yəni, onluq rəqəm verilir, neçə də binar ədəd lazımdır onu təsvir eləməyə. Burada isə sual ondadır ki, neçə dənə ternary rəqəm bəsdir ki, bizə verilən onluq ədədi təsvir eləsin. Məsələn, 118-i çevirəndə 3-lüyə 1, 1, 1, 0, 1 ilir. Bu nətər çevirir, nümunəsini görsədim. Tutaq ki, onluq say sistemində 118 rəqəmi verilib, biz isə bunu 100 yox, 118 yox, 100 deyəldim. Bunun üstündə yoxlayaq. Bunu üçlü ədəd ternariyə çevirmək istəyirik. Üçlü say sistemi, hansı ki bu simvollardan ibarətdir. Üç dənə simvol. Ona görə bu götürüb 3-ə bölürəm. 100 bölünsün 3. Neçə edir? 33. 33 vurulsun 3, üstə gəlsin 1. Eləyir 99. Yəni, qalıq 1 olur. Sıra 33 bölünsün 3. Yəni, 3 vurulsun 11. Eləyir 33. Qalıq isə olmur, 0 olur bizdə. 3 bölünsün 11.
Yani bunu maksimal olarak 3'e vurabiliriz. O da gelir 9. Çünkü 4'e vursa 12 gelir, 11'i geçirir. 3 vursun 3, 9. Üste gelsin 2, gelir 11. 2 de bizde yazabiliriz. Çünkü simbol rezervimizde var bu. 2. 3 bölünsün 3, kalıksız bölünür. Omega 0 yazırız bura. Ve 1 bölünsün 3, o ne demektir? 0 bölünsün 3. Üste gelsin 1. Kalık 1'e. Yani sen deme 100 rəqəmi onluq say sisteminde desimal. Bu da termin 2. Üçlü say sisteminde bu rəqəmi beraberdir. 1, 0, 2, 0, 1. Ve bu konvertasiyaydı. G'de nasıl soruşlar? How many times more numbers can be represented in the decimal system when comparing the ternary system by adding each new digit? Eyni sual. Bayaqları dedi ki, onluq say sisteminde ne kadar daha çok rəqəm təsvir edə bilərik ikili say sisteminde nispeten her rəqəmi artırmaq. Burada ise onluq say sisteminde neçə dəfə daha çok rəqəm təsvir edə bilərik üçlü rəqəmlə müqayisədə. H ne soruşur? How many times more numbers can be represented in the ternary system when compared to the binary system? Burada ise sadece ternary sistemde neçə dəfə daha çox rəqəm təsvir edə bilərik binar sistemle müqayisədə. 13. sual nədir? Can you see the general patterns between decimal, binary and ternary number system? Yəni onluq, binar ve üçlü say sistemlerinde ümumi patternleri ve oxşarlıqları görə bilirsiniz mi? Bu sualın üstünde yani bu misalları hallediyenden sonra tezden gözden geçirdim neler okşuyordu birbirine neler yok. Adeten müxtəlif say sistemleri deyende insanlar elə bilər ki fundamental olarak bunlar çok farklıdır ama sadece orada bir tane simvol olan sayı rol ve simvol olan sayı değişmesi konvertasiyonun hesaplama metodunun ne kadar rəqəm təsvir eləmək var, ne kadar optimaldır. Bunlar değişir. Bunlar da eyni riyazi kanunu değişir. Bu kadar. Çalışın bu misalları halledin. İlişe yeriniz olabilir. Motivasyadan düşmeyin. Mən ideal cevap sizden gözlemirəm. Esas bu misalların məqsədi odur ki, siz rəqəmlərlə qurdalanırsınız ve rəqəm sistemlerini, number sistemlerini nətəlişdir, onu başa düşəsiniz. Qurdalansanız, çalışsanız sizin suallarınız daha adekvat olacak ve cevabı da daha tez tapacaksınız. Yani eğer siz bu sualı qurdalamayıp hazır cevap gözlüyse verdiğim cevap da size kifayet edin diye çünkü siz dərindən başa düşmemişsiniz. Ancak özünüz oynayıp bir neticeye gelmek isteseniz, hansı ki fark edemez düzsə, ben size cevap versem, hansı ki onası da bizde live support da var, canlı desteği. Onda tez başa düşeceksiniz. Bu kadar. Bu bizim en riyazi mövzumuz idi. Narahat olmayın bundan sonra bu kadar riyaziyyat olan diye. Vaxt aşırı bazı elementler göstereceğim kod üstünde. Ama onlar bunlara esaslanan olacak. Yeni bir şeyler riyaziyyattan bizde çok nadir olacak. Sağ olun. Görüşelim.